Vergi orqanlarının rəis və sıravi heyətinə mənsub şəxslərə və onların ailələrinə uzun müddət xidmət vaxtına görə pensiya təyin ediləcək. Publika az xəbər verir ki, bu barədə Nazirlər Kabinetinin zabit heyətinə mənsub şəxsləri, gizirlərə, miçmanlara müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularına daxil işlər, ədliyyə, gömrük, miqrasiya. Fövqəladə hallar orqanlarının rəis və sıravi heyətinə mənsub şəxslərə və onların ailələrinə pensiya təyin edilib verilməsi üçün uzun müddət xidmət vaxtının hesablanması qaydası haqqında qərara dəyişiklik edilib. Qərar Baş nazir Əli Əsədov tərəfindən imzalanıb.